Braziliyanın Mato Grosso ştatında yüngül mühərrikli təyyarə qəzaya uğrayıb. Hadisə nəticəsində yerli iş adamı Arnie Spiering də daxil olmaqla 5 nəfər həlak olub. İş adamının özündən əlavə qəza qurbanları arasında onun 2 nəvəsi, 1 həmkarı və 1 pilot var. Təyyarə havada partlayaraq ferma yaxınlığında yerə çırpılıb, qəzanın səbəbləri araşdırılır. O avião estava registrado no nome do empre... Ele...